Bugün Qazi Oruc Baxşəliyev, jurnalist İlarə Miriyeva ve vətəndaş Nurani Vəzirova Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında ayrı-ayrılıqda etiraz aksiyası keçiriblər. Qazi Oruc Baxşəliyev onun 50 dərəcəsini təsdiq edən sənədlərin verilmədiyini bildirib. Jurnalist İlarə Miriyeva xəstəliyi ilə bağlı ona verilən aylık müavinətin kəsildiyini və müraciətlərinə baxılmadığını deyir. Vətəndaş Nurani Vəzirova isə əqli qüsurlu övladına görə müavinət ala bilmədiyini qeyd edir. Hər üç şəxs şikayətlərinə baxılması üzrə qəbula yönləndirilib. Baxşəliyev Oruc Ağamalıoğlu. İlk öncə də Azərbaycan xalqının hər vaxt xeyir, Azərbaycan xalqını salamlayıram. Dünən mən bildiyiniz üçün müsahibə vermişəm, bəzi kanallarda da yayınlandı. Mən Sosial Təminat Nazirində mənə həm belə deyək, qrupbama atqaz məktubu gəlmişdir. Atqaz məktubu gəlmişdir qrupbama mənim. Forma 8-imi vermirlər, mənim 50 dərəcəmi təyin etmirlər. İndi 50 dərəcəm təyin edilməyib, Tural Qurbanov götürüb öz şəxsi Facebook saytında və Sosial Təminat Nazirliyinin bəzi onlara işləyən şəxsi qazetlərdə yazıblar ki, mənə cavab forma 8 ayın 27-sindən vurulub, yəni ayın 27-sindən mənim 50 dərəcəm verilib. Mənim əgər ayın 27-sindən 50 dərəcəm veribsə, mən bir kağız göstərəcəm sizə. Ayın 27-sini mən əyani baxışdan keçmişəm, hətta göstərəcəm sizə hamısını. Mənə gələn bax bu sənəddir, yəni hər birinizdə çəkin, ayın 28-inə mənə atqaz məktubu gəlib. Təyin olunmayıb, hər biri də var burada. Tamam eləyim. Yəni öz şəxsi Facebook səhifəmdə də yayınlamışam, Oruc Ağamalıoğlu Facebook səhifəmdə də bunun çəkilişini mən özüm müraciət etmişəm. Mən bir dənə bunu demək istəyirəm ki, bu Sosial Təminat Nazirliyi yəni baxmır bizdə. Bizim qrupamızı təyin edir və ya təyin etmir. Yəni bu sənədləri bizim evlərimizə göndərməklə bizi belə deyək zərbə vurur. Hal-hazırda mənim atam 1-ci qrup Qarabağ əhalidir. Deyirlər ki, Sosial Təminat Nazirliyi mən tərifləyim. Nəyə görə tərifləməliyəm mən? Kim onun işini tərifləyirsə, yaxşı baxın. Gedək mənim atama baxın. Mənim atam 1-ci qrup Qarabağ əhalidir. Bir ayağı yoxdur. Hal-hazırda Sosial Təminat Nazirliyinin düzəltdiyi protez, protezindən verilən, əllərin bərpa mərkəzindən düzəldilən protez hal-hazırda mənim atamın ayağını yara eləyib. Geyinə bilmirdi. 2 dənə kastinlə fırlanır. Bir ayağı yoxdur. Sol ayağı yoxdur. Nəyə görə tərifləməlidir? Kim onun işlərini tərifləyirsə, iş görünür. Dünən də Tural Qurbanov necə bəyanat yaymayıb ki, ayın 27-sindən mənim qrupam verilib. Gəlsin indi burada mənə sübut eləsin ki, mənə də göndərilib ki, Afqaz məktub. Vətən müharibəsində Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa istiqamətində hətta döyüşlərdə olmuşam. Düzdür, Spesnazın haqqına girmək olmaz. Şuşa ətrafında döyüşlərdə olmuşam. Yəni Şuşa ətrafında bəli. Sizin 50 təyinatınızı təyin olunub qurtarıb ayın 27-ci noyabrda. Ayın 27-ci noyabrda təyin olubsa müəllim, bəs buna mənə göndərdi bax. Müəllim, üzr istəyir bax, gedək bir dəqiqə üzr istəyir bax. 50 və sağlamlıq haqqını heç bir tələb. Bir dəqiqə ulas, xahiş edirəm. Oruc müəllim, gedək kompüterdə baxaq. Kompüterdə deyirsiz. Bir dəqiqə ulas, mən rəsmi sənəd verək ki sizə. Filan tarixdə 50 təyinatuz təyin olunub 3-cü qrup. Dünən gəlim yenə kimi, dünən gəlim yenə kimi bura təyinat olmamışdı axı. Dünəndən qabaq təyin olunub. Dünəndən qabaq mən ayın 27-si girmişəmsə, ayın 28-i mənə bu kağız gəlibsə, bəs necə təyin olunub? Bəli. Sizin təyinat gedib 3-cü qrup 50 təyinatuz verilibdi. Xahiş edirəm gedək sistemdən çıxardım verin. Sistemdən mənə xahiş verin. Baş üstə. Gedək sistemdən xahiş edirəm. Bilirsiniz ki, mən 6 aydır pensiyam kəsildiyinə görə dəfələrlə aksiya eləmişəm və müraciətlərim olubdu. Hətta bir ay bundan öncə məndən bu qəbulda yazılı ərizə də alıblar. Maalesef nə yazılı ərizəmə cavab verən var, nə mənim səsimə səs verən var. Bugün mən bura gördüyünüz kəfənlə gəlmişəm. Bu kəfən bir mənim deyil. 300 min pensiyası kəsən Azərbaycan xalqının kəfənidir. Mən bugün bura gəlmişəm. Demək istəyirəm, Sahil Babayev, əgər sağsansa, çıx bu xalqa cavab ver. Yox, əgər ölmüşsənsə, kəfənin gətirmişəm. Gəl bu kəfəni pükək səni, basıraq bu millət canı qutarsın. Bu insanları bu qədər sündürürlər. Görürsünüz ki, bax, qazilər, xəstələr, onun qrupu 50, ləğv olan insanlar hər gün, hər həftə demək olar ki, burada aksiyalardadır. Hamı şikayət edir. Bugün bunlar bu xalqın səsini eşitmir. Eyni zamanda mənim, 6 aydır mənim pensiyam kəsilib, 6 aydır mən bura və əlləri bərpa mərkəzinə getməkdən yoruldum. Hətta bunlar utanmadan mənim etdiyim aksiyadan məndən polisə şikayət də verdilər. Real TV-də Mir Şahin çıxdı məni Qara Küçü adlandırdı. Əgər mən Qara Küçüyəmsə, gerçəyi tələb eləmişsə, haqqımı tələb eləyirmişsə, qoy mən Qara Küçü olum. Hamısının problemimizin niyə baxılmır?
Bilmirəm. Mən eli gəl ki, mənim siyasi fəaliyyətimə görədir. Bunlar mənə pensiyamı bərpa etmək istəmirlər. Qanunu əlimdə sənədlərim var. Mənim dəfələrlə özlərinə müraciət elədim. Məni götürün. Özünüz check-up eləyin, yolun səhiyyə əlinizdə, hər şey əlinizdə. Mənim həkimlərdən yenidən keçmək üçün ikinci bir şansım da yox, pulum da yox. Məni həkimlərdən keçirin, görün mən həqiqətən də xəstəyim yoxsa yox. Bəlkə mən elə doğrudan da saxtakaram, bəlkə doğrudan da mənə pensiya düşmür. 16-17 il pensiya verilən halda, indi necə oldu mənim pensiyam kəsildi? Necə oldu mənim başqa fəsadlar çıxdı bu illərdə? Mən daha böyük xəstəliklərə məruz qaldığım halda bugünlər mənim pensiyam kəsilibdir. İndi mən tələb edirəm. Sahil Babayev bugün məni qəbul edəcəksin. Əgər o orada sağdırsa, doğrudan da çıxsın bu xalqın qabağına. Ya məni qəbul edəsin. Yox, ölübsə bilək də artıq kəfən gətirmişəm. Bizim onsa haqqımızı yeyiblər. Bu kəfənlə də mən halal pulumla aldığım kəfənlə də onu mən bastırarım. Eyb yox. Ya da gəlsin bizi bastırsın. 300 min insanı bastırsın. 300 min insanı ki pensiyası kəsib insanları mağdur qoydu. Mən buradan ərizə vermişəm, bir aydır ərizəmə cavab yox. Mənim səsimə səs yox. Məni məşğulluğa yolluyurlar. Məşğulluqda məni deyirlər ki, sənə iş verə bilmərik. Hansı ki, bunlar məni yolladı ki, sənə sosial yardım üçün az maaşlı pulla təmin almalısan ki, biz sənə sosial yardım verək. Onlar dedi, biz sənə iş verə bilmərik. Sənə iş düşmür. Sənə hansı işlə təmin edə bilərik? Bu yaşda, bu xəstəliklərlə, bu qədər fəsadlarla. Bunlar da mənim işimə baxmırlar. Məlik müəllim, siz mənə ərizə yazdınız bir ay bundan qabaq. Hani mənim ərizəmə cavab gəlmədi? Orada mənə qəyişin. Mən nazirlə məni görüşdürürüm. Mən nazirlə görüşmək istəyirəm. Nazirlə görüşmək üçün qəbula yazılmaz. Qəbula yazılmaq. Mən dəfələrlə deyirəm. Mən dəfələrlə deyirəm. Qəbul qaydalarına qəbul qaydalarına bax burada qəbula yazılmır. Otaq şərtində. Qəbula buradan da oradan deyil. Oradan qəbula almırsınız. Orada məni götürür orada. Bir hər və bir yola yönləndirib çıxıb gedirsiniz. Bu qədər olmaz daha. Görürsünüz də, bax, məmurlar da artıq bunlar işə baxmırlar. Aydın məsələdir ki, bunlar mənim siyasi fəaliyyətimə görə belə laqeyd yanaşırlar, pensiyamı vermək istəmirlər. Mən Sahil Babayevə səslənirəm. Sahil Babayev, yerində səslə çıx, pəncərədən bax, gör insanları nə vəziyyətdə salmışam. Nazirə görüşmək istəyirəm. Nazir yerindədir, məni qəbul eləsin. Məsul şəxsi hamısı oradadır. Yaxınlaşın. Məsul orada, məsul şəxs cavab vermir. Mən nazirin istəyirəm. Nazir qəbulunda görürsünüz ki, qəbulun müdürü var orada. Qəbulun müdürü hər dəfə onsuz da bizi aldadıb. Kim qəbulun müdürü? Malik müəllimdir. Malik müəllim hər dəfə bizi aldadıb fərqli yerə yönləndirir. Ərizə dedi, ərizə də verdim. Mən qəbula istəyirəm. Nazir qəbulunu istəyirəm. Nazir məni dinləməlidir. Nazir qəbul etməlidir. Bir ifadə. Xahiş edirəm, sizə dedim ki, qəbul otağı var. Zəhmət olmasa yaxınlaşın, qəbulla bağlı müraciət edin. Yox, siz indi orada mənim qəbulu salacaqsınız. Xanım, qəbul qaydalarına uyğun hərəkət olacaq. Olacaq, hə? Bəli, qəbul qaydalar. Yaxşı, bugünü qəbulu düşəcəm. Xanım, qəbul günlər var, cədvallar. Yox, sonra deyəcəksiniz ki, o şeydir, xanım, pandemiyadır, qəbul etmir. Biz pandemiya sözü deməmişik. Deyirik ki, qəbul qaydalarına uyğun olaraq vətəndaşların müraciəti haqqında qanuna uyğun qabazdan yazılması günlə bağlı qəbula dəvət olunursunuz. Orada nə problem var? Gəlin gedək. Yoldaşlar qardaşlar. Siz özünüz yaxınlaşın. Vəzirova Nuranə. Komissiyadan çıxartmışam, dünən də getmişəm komissiyadan. Mənə deyirlər ki, get tezdən komissiyadan çıxart ginə. Niyə imtina kağıdı gəlir? Bu düzələn 4. Bu 24 yaşı var onun. Bu yerə düzəlməyibsə, adam düzələcək. Niyə bunun pensiyasını kesirlər? Niyə bunu tezdən mən oxuyub tez komissiyadan çıxartmalıyam? İki, bir yanda xəstə uşağım var evdə. O da onkoloji xəstədir. Özümü kirayə qalam, tək tənha qadınam. İkisini də özüm tək baxıram. Nə qızın baxmağına görə pul alıram. Bir dənə oğlana görə, oğlana baxmağına görə mən pul alıram. Evim yox, eşiğim yox, özüm də kirayələrdə qalıram. Gəlsinə baxsına vəziyyətimə görsünə ki, mart ayından almıram mən bu uşağın pensiyasını. Avqust ayında əqli zəhətdən xəstədir bu uşaq. Bu düzələn döyürdə. Bu düzəlsəydi bu 24 yaşında özü düzələrdi. Yəni düzəlməyib. Mən bunu tezdən niyə gedib komissiyadan çıxartmalıyam? Pulum, imkanım da yoxdur ki, o uşaq üçün, məsələn, o oğlum üçün mən gedim onkoloji xəstədir. Baxalı-baxalı dərmanlar yazılır. Mənim imkanım yoxdur, gücüm çatmır mən gedim onun üçün almağa. Ondan bundan diləndə-diləndə gedim mən onun üçün dərmanlar alıram. Niyə? Bu hökumət niyə baxır? Hara baxır? Artı 2 aydır. Bir yaxınlarda getdim, qayıtdılar ki, kart yoxdur. Oradan ora göndərdilər, buradan o tərəfə göndərdilər ki, kart yoxdur. Axırı dünən gedib kartı götürmüşəm, aparmışam, girmişəm həkimin yanına, nevropatolog həkimin yanına. Əfəndiyevin yanına. O da qayda dedi ki, ged ginə, tezdən apar ginə onu cüm qayda, komissiyadan keçsin. Bunu salıblar, komissiyadan çıxardırlar. Bu insan budur. Bu düzələn deyil. Mən onu tezdən niyə aparıb komissiyadan çıxartmalıyam? Xəstəliyi nədir? Əqli cəhətdən.
bu insan saçını mən özüm yığıramsa, bunu çimdirirəmsə, eləyirəmsə, sağalan dörü eləyən dörü, sağalsız bu yerəcə sağalardı. Ya, bilmirəm də imtina kağızı gəlib, imtina kağızını da almışam, özümdə də imtina kağızıdır. Onun da ki, valla Allah'ım da olsun, bir daha xəstə xəstəliyindən əziyyət çəkir uşağım. Yenə başqa imyazat verilməlidir. Qalmışam tək, baxalı-baxalı dərmanlar yazılır, gücüm çatmır. Bir dənə oğlanın pensiyasından dolanır, bilmirəm ona evə verim, yoxsa ki, yeməyə verim. Olmaz axı belə. Niyə bu xəstə uşağın pensiyasını kesirsən? Niyə imtina kağızı edirsən? Axı düzələn döyür, gəlsin baxsınlar. Zəhmət olmasa keçir otaq. Xanım, gedir lazım olursa və yəni komissiya saldırır. Bir dənə də xəstə uşağı var, qol baxıram, qolu yoxdur, fərsə xəstəliyinə əldə çəkir. Burada 50 təyinatına baxmaq olmuyor. Keçir otaq şərəfini, lazım olan şəxslərin gəlməyə, keç sonra gəlir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.